18 yaşlı şəhidimiz İlkin Rəfailoğlu Quliyev 2002-ci il aprel ayının 15-də dünyaya göz açıb. Qusar rayon en saylı hərbi hissədə xidmət edən İlkin, müharibənin ilk günündən öz cəsarəti və igidliyi ilə Göranboy, Cəbrayıl və Füzuli istiqamətlərində gedən döyüşlərdə iştirak edib. İkinci vətən müharibəsində işğal altında olan torpaqlarımızın azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə ucalan İlkin Rəfailoğlu Quliyev ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medallarla təltif edilib.